keçib. İndi sən nəyi söyün? Sən mən də sən qarğış eləmişəm. Bir daş atıb bir daş üstə. Gedə qonaqlığa. İndi yadıma düşdü arvadın. Hə? Bu günə kimi harda idi sənin ağlın? Fikirləşmir heç arvadım acdı, toxdu. Ay Mehbarə, mən bilirəm ki, sən zəhmətkeş arvadsan. Sən çörək qazanan adamsan. Ona görə sən mənim vecimə döldün bu günə kimi. Buyur. Ona bax. Anamın aldığı şalvarı geyinib necə kişiləşir? Ona bax. Küçük sənin kişi başına. Az. Nəyə bax? Anın aldığı şalvardır bu. Attım atan kimi zart eləyir, patlayır.